sülhə yaxınlığın astanasından yəni geri dönmə və Putinin müdaxiləsi, o cümlənin İlham Əliyevin fəallığı, məhz bu geri dönmədə fəallığından bəhs etmişik. Amma son zamanlar siz BMT-ni vurğuladınız, ona qədər də mən deyərdim ki, qərb dairələrində səbir kasası dolu daşır artıq bu mövzuda. Təsəvvür edin, bütün dünya Azərbaycanın yəni, ərazi bütövlüyü çərçivəsində sülhün əldə olunmasını, müqavilənin imzalanmasını istəyir İlham Əliyevdən başqa, dünya Azərbaycanın özündən başqa. Yəni təsəvvür edin ki, biz hardan hara gəlmişik. Yəni 30 il biz şikayətləndik ki, dünya bizim ərazi bütövlüyümüzü tanımaq istəmir. Ermənistanı məcbur etmək istəmir ki, yəni Azərbaycan ərazi bütövlüyünü tanısın və sənəd imzalasın. Bunu biz deyirdik də, başqaları demirdi axı. İndi bütün dünya Ermənistanı da məcbur edib, Ermənistan özü də buna razıdır. Ərazi bütövlüyü çərçivəsində sülh müqaviləsini imzalamağa hazırdır İlham Əliyevdən başqa. Bu bir növ İlham Əliyevin ifşasıdır. Yəni bu əslində son hadisələr, son dönəmdəki bu proseslər. Belçikan Xarici İşlər Naziri, mən də açığı xatırlamıram ki, Belçika xini bu qədər aktiv olsun Azərbaycanda. Yəni əlbəttə müəyyən formada biz Bakıdan Brüsselə səfərlər görmüşük. Brüsseldən Bakıya xin rəhbəri səviyyəsində səfərlər yəni görməmişik. Yerevanda da olub Belçika xini. Burada bir əlbəttə yəni Belçikanın rolu var, Avropanın rolu var. Mən Vaşinqtondayam. Mən dekabrda sizin efirdə yəni baş verənlərə bağlı danışandan sonra yanvarda özüm də təəccübləndim ki, proses yenidən başladı və ən daha güclü, daha sürətli formada başladı. Və mən fevralda bir görüşdəydim, orada dövlət katibi özü gəlmişdi. Mən sual verdim ki, bəs yəni nə baş verir? Biz yenidən sentyabra qayıtmışıq mı? Yəni çünki keçən il sentyabr ayında BMT-də əsası qoyulmuş bir proses var idi. Orada həm özü, həm ətrafı mənə inandırdı ki, burada söhbət Cənab Blinken özünün marağından gedir. Yəni o özü şəxsən inanır ki, bu mümkündür, bu yəni realdır. Hər iki xalq buna layiqdir. Yəni dəfələrlə baxmayaraq ki, İlham Əliyev yəni bu prosesi pozur. Blinken yenidən cəhd edir və inanır. Eyni şeyi Avropalı liderlər haqqında deyirlər ki, bəs Avropa Brüssel inanır bu prosesə və bu prosesin nəticə verəcəyinə əmindir. Sual budur ki, bəs nədir mane olan və nədir problem? Bilirsiniz, biz düşmənçiliyin də bir həddini yəni tanıyırıq. Biz elə bir xalq ki, yəni məğlub olanda ləyaqətimizi itirmədik. İndi biz güya qalibik, yəni güya da sözünü xüsusilə vurğulayıram, çünki danışaq bu haqda ətraflı, yəni danışmamağın özü bir problemdir. Və biz qalib ola-ola belə özümüzü yəni qalib kimi hiss edə bilmirik. Yəni düşmən Ermənistan. Əgər Azərbaycanın ərazi bütövlüyünü tanıyırsa və bu münaqişə ərazi münaqişəsidirsə bizim üçün, deməli ki, artıq yəni bu problem həll olunub bizim üçün və sülh müqaviləsi imzalayırıq və ərazi bütövlüyümüzü tanıyırıq və beləcə mövzu başqa müstəviyə keçir. Yəni biz Azərbaycan çox millətli bir ölkədir. Bizdə yəni müxtəlif xalqlar yaşayır və o xalqlar Azərbaycanda ərazi iddiası ilə çıxış etmirlərsə, onlar bizim düşmənimiz deyirlər, onlar bizim bir parçamızdırlar. Erməni əsilli Azərbaycanlılar və yaxud digər əsil bizdə laxışlar, talışlar, digərləri var ki, yəni Azərbaycan çox millətli bir ölkədir. Başqa bir ölkə əgər onlardan istifadə edib bizə qarşı ərazi iddiası ilə çıxış edirsə, ki bu reallıq idi 90-cı illərdə, beləcə münaqişə başladı. Yəni biz də, siz, mən, hamımız bu prosesi iş alandan jurnalistlər uzun illərdir dünyaya deyirik ki, bu Azərbaycan-Ermənistan münaqişəsidir. Bu ərazi üzərindədir. Yəni Ermənistan bizim ərazimizə iddia edir və işğal edib, Rusiya onlara kömək edib və kömək edin ərazimizi qaytaraq problem həll olunsun. İndi bütün dünya bunun düsturunu tapıb, formatını tapıb. Əlbəttə ki, burada Ermənistanın özünün, siz bayaq dediniz kimi, Paşinyan üzərində təzyiqlər məsələsi var. Özünün gələcəyini seçmək məsələsi var. Ermənistan da istəyir ki, bu mövzudan xilas olsun nəhayət. Və Azərbaycan deyir ki, yox. Yəni, ərazi yəni, münaqişəsi bizim üçün problemin həlli deyil.
Ve sual verir ki, yaxşı, bəs sən istədiyin nədir, problem nədir? O zaman İlham Əliyev ve elçiləri deyirlər ki, biz yəni, orada sərhədləri mənləşdirməliyik vəsait və ilaxır xətt çəkməliyik. Yaxşı, gəlin bunu da komissiya yaradı, var onsuz da. Yəni, gəlin bunu da illər ərzində həll edək. Amma hal-hazırda Azərbaycan-Ermənistan münaqişəsinin həlli iki ölkənin bir-birinin üzərində ərazi iddialarının əl çəkməsindən asılıdırsa, bu mövcuddur, bu baza artıq var. Bəs niyə imzalamırsınız? Aydındır. Yani sizə, mənə ictimaiyyətə aydındır ki, Putin bunu istəmir, Rusiya bunu istəmir. Biraz da geriyə qayıtsaq, münaqişənin kökü elə bundan ibarətdir. Azərbaycanda yaşayan ermənilər o zaman Rusiya tərəfindən qıcıqlandırılırdılar. Necə ki, Rusiya yani, Sovetlər dönemindən sonra başqa ölkələrdə eyni layihələr həyata keçirdi. Bizdə də ermənilər tapdılar və istifadə etdilər və Ermənistan hökuməti, Ermənistan dövləti cəlb olunandan sonra bu oldu beynəlxalq münaqişə. Ukrayna'da başka ülke yok idi, Rusya, Ukrayna müharibəsi idi, Gürcistan'da Rusya, Gürcistan olub, bizde ise Ermənistan amili olub. İndi Ermənistan amili yani ortadan çıxır ve Ermənistan hükümeti bizim ərazi bütövlüyümüzü tanımağa razıdırsa, ictimaiyyətdən xəbərsiz İlham Əliyev neyin davasını aparır? Bu sual var. Sualın cevabına qayıdaq. Cevab aydındır. Yani gəlin biz iki müharibənin ikisine fikir verək. Birinci Qarabağ müharibəsində Ermənistan qalib gəldi. Müharibənin reallıqları var. Bəzi insanlar yəni, qorxurlar, tərk edirlər müharibə başlayanda. Bəziləri məcburən tərk edirlər öz evlərini. Bəziləri yəni, müəyyən mərhələlərdə qaçqınlar və məcburi köçkünlər yaranır. Azərbaycanlılar o zaman qovuldu öz torpaqlarından, çıxarıldı. Və bu müharibənin reallığıdır. Bugün Ukraynadakı baş verən hadisələrə fikir verirsəniz, hara ki yəni, ordu gəlir, döyüş gedir, oradan yani mülki şəxslər çıxarılır ve növbəti dəfə yani Ukrayna ərazisini ələ keçirən kimi Ukraynalıları ora qaytarır. Yani beləcə bu proses həyata keçirir. Yani bizdə birinci Qarabağ müharibəsində Azərbaycanlılar Dağlıq Qarabağdan məhrum olundu və ərazi yani münaqişəsi rəsmiləşdi. Nəinki Dağlıq Qarabağdan ətraf rayonlardan da bizi çıxardılar. Və Ermənistan bu 30 il ərzində heç bir Azərbaycanlını geriyə qaytarmadı. Biz de döne döne öz deki vətəndaşlarımıza dedik ki, dözün, yani qaçqın, məcburi köçkün həyatı asan həyat deyil. Yaşayın bu həyatı ki, siz sonradan yani qayıdasınız, asimilyasiya olmayın tamamıyla ki, bizim ehtiyacımız olacaq, siz yani, bu əraziyə qayıtmalısınız. İkinci Qarabağ müharibəsi baş verdi. Ermənilər hamısı getdi. Orada ermənilər qarmalmışdı axı. Hamısı getdi. Və müharibə qurtardı. Və biz güya qalib gəldik. Mən güya sözünü yenə vurğulayacağam. Çünki bundan sonraki dediklərim vacibdir. İlham Əliyev nə etdi? İlham Əliyev ora Rus ordusunu gətirdi. Və ora erməniləri qaytardı. Ki Rus ordusu onları qorusun. O ermənilər ki, dediyim kimi, Azərbaycanlılar Dağlıq Qarabağdan çıxarmış, Ətrafdan çıxarmışdı və biz işğal olmuşduq və bizim ora qaytaran olmayıb. Haradaydı o həmən Rus əsgəri ki, bizi qaytarsın müharibədən sonra, bizi qorusun orada ermənilərdən. Düzdür, 30 ildə bu heç kəsin ağlına gəlməyib. Amma indi İlham Əliyev müharibəni güya qurtarıb, güya qalib gəlib, xatırlayırsınız bir video çəkmişdi, ata arzusu videosu. Bəli, o atasının arzusunu həyata keçirdi həmən günü. Onun atasının arzusu idi ki, Rus ordusu Azərbaycana qayıtsın. Heydər Əliyevin bütün strategiyası məsələ bu olub. Yəni, Elçi Bey hakimiyyəti Rus ordusunu Azərbaycandan çıxarıb və Rusiya hakimiyyəti Elçi Bey'i devirib, Qarabağ müharibəsi yaradıb və Heydər Əliyev buna istifadə edib hakimiyyətə gəlib və bizim başımıza, başqalarının başına açmadığı oyunu açıblar. Həm Qarabağda, yəni bizi öz ərazimizdən, öz sülh dövründə, öz torpağımızdan məhrum edib Rus əsgəri və Ruslar, həm də diktatoru gətirib, yəni Rus KGB generalını Azərbaycanda hakimiyyətə. 30 ildir biz hər iki tərəfdən baskı altında yaşamışıq. İndi nə baş verib? Həmən bu diktatorun oğlu ərazini alıb güya ki. Ora Azərbaycanlı qaytarmayıb. Ora erməni qaytarıb. Və ora ermənini qorumaq üçün Rus əsgəri gətirib. Kimi kimdən qoruyur? Yəni ermənini gətirib, Azərbaycanlı gətirməyib. Və ora Rus əsgəri gətirib ki, ermənini kimdən qorusun bilmirəm. Yəni Rus əsgərinin yəni, rolu erməni kimdən qorumaqdır orada. Çünki orada Azərbaycanlı yoxdur. Birgə yaşayış hələ ki yoxdur. Ona görə Rus əsgəri ermənilərə təminat olaraq o adla gətirib. Yəni bütün bu ata arzusu Rusları Azərbaycana qaytarmaq arzusuydu. Və indi istənilən ərazi münaqişəsi əgər bu rakustan çıxarsa, yəni
Azərbaycan ve Ermənistan Qərbin təklif etdiyi kimi bir-birlərinə qarşı ərazi iddialarını əl çəkirlərsə, Rus əsgərinin orada nə ölümü lazım? Yəni, əlbəttə ki, inteqrasiya, asimilasiya vs. və ilə axır Azərbaycanla qayıtmalıdır. Buna görə İlham Əliyev sülh istəmir. Baxmayaraq ki, bizim istədiyimiz sülhü bizə verirlər. Bizim 30 il tələb etdiyimiz sülh bu idi ki, Ermənistan bizə qarşı ərazi iddiasından əl çəksin və Azərbaycan necə ki, digər separatçılarla dil tapa bilib öz ərazisində. Bu birinci dəfə deyil ki, bizim ölkəmizdə separatçı problemi var. Məgər o separatçı problemlərin hamısı Rus əsgərinin yəni, zorba mövcudluğu ilə həll olunub? Xeyr. Biz bilirik necə həll edirik öz daxili yəni, söz-söhbətlərimizi, əgər varsa. Bu erməniləri Azərbaycana qaytarıb, 120 min ermənilər deyirlər. İlham Əliyevə qulaq assan güya ki 60 min. Bunu İlham Əliyev qaytarıb. Və bugün Rus əsgərinin orada güya ki İlham Əliyevi təklif etdiyi sülh modeli ilə güya ki bizə yardım etdiyini sübut etmək üçün bizə hər gün 10-15 yəni 60-70 güya ki hər gün deyirəm əslində mən şişirdirəm hər ayda bir dəfə bəlkə erməninin güya ki oranı tərk etdiyini yəni göstərib bizə inandırmağa çalışır güya ki bu model doğru modeldir. Yəni humanitar fəlakət yaradıb ermənini oradan çıxaracağıq. Əvvəla o görüntüləri göstərən Azərbaycan telekanalları unudurlar xalqa çıxınlar ki, bəs onları ora kim gətirib? Necə gəlmişdilər? Siz getmələrini göstərirsiniz, o uşaqlar, ailələr. Müharibəni udan xalq, əgər udmuşdursa və İlham Əliyevin o qələbə videosuna inansaydıq, bu 2 ildə onları kim gətirib? Həmən İlham Əliyev gətirib. İndi 60-60-70-70 Rus əsgərini orada saxlamaq üçün yəni bizə göstərirsə, burada məqsəd aydındır. İlham Əliyevin bizə sırmağa çalışdığı həll modeli budur ki, hansı ki Qərbə demir, bunu daxili ictimaiyyətə deyir. Bu da budur ki, bəli, biz humanitar olaraq onlara problemlər yaradacağıq, onlar axır ki çıxıb gələcəklər və beləcə Qarabağ bizə qalacaq. Bilirsiniz, əgər sən oradan rusları çıxarsan, onlar təhlükəsiz hissedəcəklər özlərini və çıxıb gələcəklər. Amma əgər sən onların çörəyini kəssən, yolunu bağlasan, o zaman sənin kim olduğunu dünya görür. Onların yox. Yəni biz yeni humanitar fəlakət yaradıb sülh həll etmək yəni durumuna düşmürük dünya mətbuatında. Hansı ki bunu yəni eşitmək üçün heç məni dinləməyiniz lazım deyil. Elə Azərbaycan adını axtarışa verin. Görün necə Azərbaycan bugün təmsil olunur beynəlxalq mediada və haqsız da deyil. Yəni sən ora erməni gətirirsən. Yəni Dağlıq Qarabağ müharibəsi udan xalq. Yəni fikir verin, Sənişxan xanım. Münaqişədən əvvəl, biz 3000 əsgər ölümə göndərməyimizdən əvvəl Dağlıq Qarabağda yaraqlı, silahlı, yağı düşmən. İndi mən erməni də düşünə bilərəm, rus da düşünə bilərəm. Yəni Dağlıq Qarabağda Xocalı faciəsini həm də ruslar həyata keçirib. Dağlıq Qarabağda yaraqlı, yağı müharibədən əvvəl daha az idi. Nəinki müharibədən sonra. Orada daha çox silahlı əsgər gətirib müharibədən sonra kənardan. Ermənistan olsun, Rusiya olsun. Mənim üçün fərqi yoxdur. Rus erməni cütlüyü bu müharibəni bizə qarşı həyata keçirib 90-cı illərdə. İndi daha çox Rus silahı var, daha çox əsgər var, daha çox silahlı var. Nəinki müharibədən əvvəl. İndi də orada Azərbaycanlı yoxdur, erməni var. Müharibədən əvvəl də Azərbaycanlı yoxdur, erməni var idi. İndi bu güya ki, yəni bizə müharibənin yəni utduğunu, ata arzusunu həyata keçirdiyini sırayır. Bəli, onun atasının arzusunu sadəcə olaraq bizdən gizlədirdilər. Onun atasının arzusu Rus qüvvələrini Azərbaycana qaytarmaq olub. 30 ildə buna nail ola bilməyib, çünki Azərbaycanda vicdanlı insanlar olub. O elə hakimiyyət içində də olub, mənə deyirlər. O vaxtı ictimai rəy hazır deyildi buna. Bu qədər sıradan çıxarılmamışdı. Mətbuat var idi. Bilirsiniz, mən yerli mətbuatda çalışmışam Azərbaycanda, hətta yerli qəzetdə çalışmışam. Mən Ekspres qəzetində çalışanda müsahibələr alırdım. İlham Əliyevin ona qabaqki atasının rəsmilərindən hər dəfə sual verirdim. Yəni Qarabağla bağlı və mənə açıq danışırdılar ki, Rusiya və s. yəni off the record, on the record əlbəttə ki, yəni gözləntiləri vardı Qərbdən və s. Və mən sonradan Dağlıq Qarabağ yəni danışanlar iştirak etmiş şəxslərdən yəni eşitmişəm Amerikada ki rəsmlərdən ki Azərbaycan rəsmiləri otağa girəndə birinci deyirdilər ki istənilən həll yoluna hazırıq amma Rus əsgərinin ora gətirilməsi bizim üçün out of option ümumiyyətlə yəni müzakirə mövzusu olmalı deyil. Bunu Azərbaycan tərəfi danışıqlarda, sülh danışıqlarında yəni Dağlıq Qarabağ ətrafındakı rayonların qaytarılması müqabilində
Yani sülh şəraitində qaytarılması, 3 min əsgərimizi öldürmək deyil. Qaytarılması müqabilində model olaraq qəbul etməyiblər. İlham Əliyev isə bunu 3 min əsgərimizi öldürdükdən sonra bizə sırayıb və Rus əsgərini qaytarıb və günü bu gün də Qərb Azərbaycana Azərbaycanın istədiyi sülhü verəndə biz bunu qəbul edə bilmirik. Çünki biz deyirik ki, yox, bizim öz ərazimizdə ermənilərlə problemimiz var. Dedik ki, o ermənilər ki, onu İlham Əliyev gətirib. İkincisi də o problemi həll etmək üçün Rus əsgəri burada olmalıdır. Yəni ərazimizdə biz istəyirik bunu. Üçüncüsü də Ermənistanla biz ərazideki iddialarıyla bağlı sülhə gəlmək istəmirik. Ermənistan bizim düşmənimizdir. Yəni başa düşürsünüzmü? Yəni biz dövlət, millət, xalq, azlıq, çoxluq, bütün bu anlayışların hamısını itirmişik bu prosesdə. Və ortada diplomatiya yoxdur. Ortada Putin'in mafya qanunlarına idarə olunan bir rejimin Azərbaycanı Putin'in Rusiyasının aslı vəzifə salmaq və bir növ Qarabağda necə ki onun atası vaxtilə Qarabağ kartına istifadə edib, yəni hakimiyyətə gəlib və qoruyub. O cümlədə oğlu bu cür hakimiyyət öz hakimiyyətini qorumaqdır onun əsas yanılğısı. Gəlin ssenarilərə fikir verək. Putin məğlub olur, Putin qalib gəlir. İkisində də Dağlıq Qarabağ münaqişəsinin mövcudluğudur İlham Əliyevin qatara düşmək və minmək bileti. Ona görə bu münaqişənin həlli onun marağında deyil. Olsaydı, mən dekabrda size demiştim, yani münaqişə artık Qərbdə, təsəvvür edin, ərazi iddiası kontekstindən çıxır, insan hakları kontekstində görünürsə, İlham Əliyev daha çox insan haklarını pozur ölkəsində. Dekabrda Bəxtiyar Hacıyevi elə bilirsiniz ki, elə bilə, yani həbs etdi. Qərbə ümumiyyətlə qəlbə çalışmış, qəlbə təhsil görmüş bir şəxsdir bu adam və bilir ki, Bəxtiyar Hacıyev həm də Qarabağla bağlı yazıdır. Yəni, İlham Əliyev deyirdi ki, yox, mən insan haqlarını ölkəmdə düzəltmək istəmirəm və münaqişənin bu cür həlli mənə cəlbedici görünmür. Yaxşı, yanvarda dövlət katibi bayaq dediyi kimi, özü şəxsən yenidən o yıxılmış, dağılmış, yəni qırıq təkərlərin üzərində yenidən qatar düzəltdi ki, gəlin bu qatara minək və sülhə gedək. Yenə də biz sülhə yaxınlaşanda yenə də mövzu bu kontekstə gəldi ki, bəli, Ermənistan İran inadla deyir ki, mən Azərbaycan ərazimi təbii tanıyıram, istəmirəm də Qarabağı. İstəmirəm, Qarabağlıları da istəmirəm, yəni Ermənilərin heç orada, yəni Azərbaycan özü bir tapsın, getsin onları razı salsın. Bunu Paşinyan deyir. Oradan Putin deyir ki, yox, nə danışırsınız, siz barışa bilməzsiniz iki ölkə. Bu işin yani derin kökleri var vesaire. İlham Əliyev de məhz Putin'in yani dediğinin yani timsalında daha da vəziyyəti gərginləşir. Dediğim gibi eğer ülke ərazi münaqişəsindən çıxırsa, bu kontekst bu münaqişə çıxırsa, ülke burada başka ad tapmışsa bu münaqişəyə, bu bizim faciəmizdir. Yani bugün bizi dinleyenler yani bize cevap verebilirler. Bu müharibə bizim için ne müharibəsidir? Erməni mövcudluğu müharibəsidirsə, Azərbaycanda yani dediği kimi istənilən xalqın mövcudluğuna yani herhalde Azərbaycanın bayrağını, ərazi bütövlüyünü, gerbini, dilini, yani resurslarını kabul eden ve ülkemizin hayatında iştirak eden istənilən şəxs milletine asılı olmayarak konstitusiyamızı mən sizə səhərdən ifadə edirəm. Bərabər hüquqa malikdir. Yani bizim Azərbaycanın heç bir vətəndaşına karşı yani de ki, millet olarak yani peki müharibə açmaq niyetimiz, marağımız yoxdur. Biz belə bir millet deyilik. Yani ve bizde separatizm mövzusu da yeni değil. Her zaman bu mövzunu Rusya kabardı. Rusya yani salmasına kömək edir. Her zaman da biz Rusya'dan daha ağıllı, daha büyük çıkmışıq. Öz daxili problemimizi özümüz halletmişik. Rus əskərini gətirmədən. Vaxtıyla Azərbaycan cənubunda eyni problem olub. Rusya'ya yakın qüvvələr o, yani hatırlayırsınızsa müstəqillik istəyirdilər. Biz gedib Rus əsgərini gətirdik ki, bəs gəl onları qoru bizdən və yaxud başqalarından. Yox, biz onlardan özümüz, yani və yaxud digər şimalda və s. Yani bu problem artıq həm de ki o kontekstini dəyişir, həm də yani həll üslubu dəyişir. Əgər Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanıyırsa, erməni mənim düşmənim deyil. Mənim düşmənim olan erməni odur ki, mənə qarşı ərazi iddiasıyla çıxış etsin. Və o mənim ölkəmə müdaxilə etsin. Yəni əsgəri ilə daxil olsun. Mənim iradəm xaricində. Bunu Ermənistan Rusiyanın vasitəsi, yəni köməyi ilə, iştirakı ilə edəndə düşmənim idi.
Yox, əgər indi oturub imzalamağa hazırdırsa, deməli münaqişə o kontekstdən çıxır və ortada qalır Azərbaycanın öz vətəndaşı ilə dil tapmaq rakursu. Dediyim kimi, o vətəndaşlar ki, ora aiddir, İlham Əliyev gətirməyib, onun gətirdiyi ermənilər hansı ki, indi gedirlər görək ki, onlar Ruslardır, Ruslaşmış, Rus pasportları daşıyan ermənilərdir. Tamamilə başqa kontekstdir. Ekber Bey, ümumiyyətlə Rus kontingentinin çıxmasına üç tərəfli sazişə əsasən 2 il 2 ay qalıb. Və bu 2 il ərzində İlham Əli bircə dəfə də olsun deməyib ki, Rus kontingenti çıxmalıdır. Çıxmalıdır deyən, məsələn, Maya Sandu kimi olur ki, hələ heç Rusiya-Ukrayna müharibəsi bitməyib, amma ilk gündən hakimiyyətdə olduğu ilk gündən deyir ki, Rus kontingenti tərk etməlidir bizim ərazilərimizi. Çıxmalıdır deyən Gürcüstan prezidenti Salome Zurabişvili kimi olur ki, orada da Moskva pərəz hökumətdir, amma prezident deyir ki, çıxmalıdır. İşğal edir bizim ərazilərimizin 20% Rus işğalı altındadır və çıxmalıdır Rusiya. İlham Əliyev heç birisini deməyib. Əksinə daha da uzağa gedib və deyib ki, tərəflərdən biri, üç tərəfdən biri əgər narazı olarsa, yəni Rusiyanı tərəf edib. Yəni qərar verən indi yalnız Ermənistan, Azərbaycan yox, həm də Rusiyadır İlham Əliyevin təbirincə. Və aydındır ki, Rusiya özü üçün qərar verməyəcək ki, mən çıxıram. Və Ermənistan da bundan istifadə edir və deyir ki, bax, dünyaya deyir ki, siz görürsünüz də, necə mümkündür, siz Rus əsgəri hər yerdə adam baş kəsəndir, Qarabağda göyərçin mi olacaq? Ona görə Rus əsgəri dəyişməlidir Avropa əsgəri ilə, Fransa əsgəri ilə, Alman əsgəri ilə. Bu da bizim üçün əlverişli deyil, çünki bu da məsələnin beynəlmiləşdirilməsidir. Azərbaycanın, Qarabağın Azərbaycan olmasının sual altına almış olur ki, ya Azərbaycandırsa orada niyə görə Avropa əsgərləri yaxud Qərb əsgərləri olmalıdır? Sizin fikirləriniz? Mən çox minnətdaram bu suala görə. Əgər icazə verirsəniz, mən bir neçə yerə bölərəm bu sualı. Çünki spekulyasiyalar çoxdur Azərbaycan ictimaiyyətində. Biz işə də gəldik ki, danışa bilmirik tez-tez. Yəni bu mövzu həqiqətən böyük mövzudur. Burada iki mövzu var, Sevinç xanım. Birincisi, Azərbaycan ərazisindəki Rus əsgəri. İlham Əliyev, biz bu söhbətə Wagner'la başladıq və Wagner'ın öz liderinin öz həyatını Putin'e yəni anlaşma şəraitindən necə, yəni de ki, təhvil verməsi və hansı aqibətlə üzləşməsindən danışdı. Yəni Putin'in imzaladığı sənəd heç nəyə, yəni kağız parçasıdır, onun özü üçün. Hətta özü üçün. İlham Əliyevlə siz üç tərəf vurguladınız. Əslində üçüncü tərəf, yox, ikinci tərəfin də burada olması qanunsuz sayılardı. Əgər İlham Əliyev bugün Qərbin təklif etdiyi Azərbaycan-Ermənistan sülh müqaviləsini imzalasa, bu müqavilə imzalansa, üç tərəfli bəyannamə qüvvəsini itirir avtomatik olaraq. Siz dediniz 2 il, 2 ay. Yox. Sabah əgər New York'da İlham Əliyev cəsarət tapıb, xalqı dinləyib, ictimai rəy əgər Azərbaycanda formalaşsa, vicdanı varsa, qulaq asıb, müqaviləni imzalamaq üçün razılaşarsa, gələn ay Putin'in bəyannaməsi qüvvəsini itirir. Burada nəinki üçüncü tərəf, ikinci tərəfin belə sözü keçməli deyil. Çünki Ermənistanın Azərbaycanda ərazi iddiası yoxdursa müqavilə ilə. Orada Ermənistanın belə imzası yəni yararsız sayılır. Və əlbəttə Putin'in imzası yararsız sayılır. Və Rus əsgəri dərhal rədd olmalıdır. Yəni bu iki tərəfli Azərbaycan-Ermənistan sülh sazişinin əsas mahiyyəti olacaq. Yəni iki saziş ya bir saziş imzalanır, ondan qabaqki bəyannamə qüvvəsini itirir. Bunu İlham Əliyev gözəl anlayır, bunu Putin gözəl anlayır. Ona görə də onların yəni bu qarğa məndə qoz var davasında yəni arxasında bu durur. İlham Əliyev istəmir ki, Rus əsgəri bu gün getsin. Və dedin ki, bu müqavilə bu gün imzalanarsa Rus əsgərinin Azərbaycanda qalması ilə bağlı hər hansı bir hüquqi baza onsuz da yoxdur. Yəni onların üçünün imzası xalq tərəfindən tanınmayıb, ratifikasiya olmayıb heç yerdə. Amma o baza belə öz qüvvəsini itirir. Ermənistan, mən Azərbaycan ictimaiyyətinin çox gözəl hisslərini başa düşürəm ki, Ermənistan Avropanı çağırır, ABŞ-ı çağırır, İlham Əliyev bundan istifadə edir anti-qərb ritorikası üçün. Ermənistan'a bəhs etdiyi mövzu başqa mövzudur, əzizlərim. Ermənistan demir ki, ABŞ və Avropa gəlsin Qarabağa. Ermənistan özünün Rus ordusu ilə bağlı problemi var. Onun sərhədlərini Rus əsgəri qoruyur. Ermənistanın
bugüne kimi getirdiği Avrupa missiyası Dağlıq Qarabağa gelmeyip. Azərbaycan mətbuatını açsanız, yani Mişahin'den tutmuş müsavadına kadar Avrupa belə bizi ayağa çevirdi vesaire. İlham Əliyev orada beyanat verir Avrupa'nın arkasında çekip sonra missiya gönderir, müşahidə missiyası. O müşahidə missiyası Ermənistan ərazisindədir. Ve Ermənistan'ın təhlükəsizliyi üçündür. İstənilən ölkə öz ərazisində istədiyi ölkənin bazasını yerləşdirə bilərsə, niyə görə İlham Əliyev Rusiyanın Ermənistan'daki hərbi bazasına narahat olmur? Ama Qərb müşahidəçilərindən belə narahatdır. Niyə görə? Çünki Putin'in ağzıdır İlham Əliyev. Biz niyə narahat olmalıyıq? Biz Ermənistanla sülh müqaviləsi imzalayırıq. O geçsin oraya Mongolistan'ın əskərini çağırsın. Öz ərazisinə, özünü qorusun Rusiyadan. Mənim üçün maraqlı və vacib olan odur ki, mənim ərazimdən bütün yağı əskərlər, düşmən rədd olsun. Ora aiddir Ruslar birinci, Ermənilər əlbəttə ki, əgər varlarsa, dünəndən getməli idilər. Onları İlham Əliyev qaytarıb. Dönə-dönə deyəcəyəm və bu güya ki, bizə atasının arzusunu sırayan yəni rəhbərlik de bunu eşitsin. Azərbaycan xalqı axmaq deyil, qoyun deyil. Biz başa düşürük ki, siz yəni atanızın arzusunu həyata keçirmişsiniz. Rus əsgərliyi qaytarmışsınız Azərbaycana. Heç bir əsası olmadan və günü bugün de siz Rusiyanın başının üstündən Azərbaycanın ən maraqlarına cavab verən, Azərbaycan üçün ən önəmli sənədi belə imzalamadan çəkinirsiniz ki, bundan əvvəlki müqavilə öz qüvvəsini itirəcək. Bu sizin birinci sualınıza cavab idi ki, bəli, Rus əsgəri Azərbaycandan 2 il, 2 ay sonra getməli deyil. Sabah getməlidir. Çünki onların missiyası orada erməniləri kimdən qorunmaqdır? Əgər İlham Əliyev orada Azərbaycanlı qaytarmayıbsa bugünə kimi Xankəndiyə. Rus əsgəri Xankəndi ermənisini kimdən qoruyur? Mandat nədir? Maraq nədir? Niyə görə Xankəndi ermənisi Azərbaycanlıdan qorunmalıdır ki, ortada asimilasiya olmasın, sülh olmasın. Bu Əndrabadi bir ümumiyyətlə əvvəldən qurulmuş bir layihədir. Bayaq dediğim kimi, separatizm her yerde bizim ölkəmizdə olub, şahid olmuşuq. Biz ora bəyəm xarici ölkənin qüvvəsini gətirmişik ki, separatizm həddi. Xeyr, separatistlərlə təmasda olmuşuq, anlamaya çalışmışıq, problem haradan gəlir, hansı ki bilirik haradan gəlir, orada bir qüvvə var ki, Rusiyanın yerləşdiyi separatçılardır. Onları rədd etmişik öz Moskvalarına. Ama biz ermənilərlə Azərbaycana qarşı ərazi bütövlüyü, ərazi münaqişəsi, iddiası olmayan erməni mənim niyə düşmənim olmalıdır ki? Niyə olmalıdır? Niyə, yəni, mən elə bir ölkədə böyüməmişəm ki, orada yalnız Azərbaycanlı yaşayır. Orada Azərbaycanlı var, yəni Türk var, Kürd var, Lahıc var, Talış var, hamısı var. Azərbaycan beynəlmillət ölkədir. Və biz, yəni, elə ABŞ-da gördüyümüz kimi, yəni çoxluğun iradəsiylə yəni idarə olunan ama azlıqları sıxışdırmayan bir millət olmuşuq her zaman. Ama İlham Əliyev azlıqlar kontekstində yəni biz xalqa elə bir mindset, düşüncə aşılayıb ki son illər ərzində. Yəni insan haqları tələb edən olur azlıq, siyasi hüquq tələb edən olur azlıq, iqtisadi hüquq tələb edən olur azlıq və elə azlıq ki yəni bir növ yəni həbs olunmalı olan, hüququ olmayan. Yəni və İlham Əliyevin 30 illik hakimiyyəti heç bir de ki o hakimiyyəti qəsb etməsi heç bir qüsur deyil sən demə. Yəni avtoritarizm özü bir qüsur deyil səncə, sən demə. Amma yəni onun kənarında istənilən tələb, azadlıq tələbi qüsurdur. O cümlədən də Qarabağ ermənilərinin tələbləri. Qarabağ ermənilərinin istədiyi nədir bizdən? Biz niyə onu bilmirik? Niyə Azərbaycanın digər hissəsi, qalan hissəsi Qarabağ ermənisinin tələbini eşitməsin? Əgər tələb münaqişə torpaqdırsa, Ermənistan bunu istəmir. Qarabağ Ermənisi müstəqillik mi istəyir? Və Azərbaycan ərazisində müstəqillik istəyən yəni, xalqlar olublar və onlar necə yəni, de ki, bu fikirlərindən daşınıblar və necə biz birlikdə yaşamaq metodlarını yəni, həzm etmişik və tətbiq etmişik. Biz böyük xalqıq. Yəni biz bunu öz daxilimizdə Rus ordusunu gətirməklə həll etmirik. Və qaldı ki, Avropalıların, Qərbin Ermənistana gəlməsiylə bağlı Ermənistan hakimiyyətinin tələblərinə mən bunu çox olduqca normal qəbul etməyi təklif edərdim Azərbaycanın da bizə baxan hər kəsə. Burada bizim üçün təhlükəli heç nə yoxdur. Hətta hərbçiləri belə gəlsə, yəni ABŞ-ın və yaxud Avropanın bunun bizə nə aidiyyatı var? Nəyə görə Rus əsgərinin Ermənistanda olması sizlər üçün problem deyil, amma Qərb müşahidəçilərinin orada olması problemdir. Nəyə görə? Ermənistan Qərbə doğru getmək istəyir, seçimini edib, bizdən fərqli düşünür. Biz 92-ci ildə, yəni Rusiya bizdən qisas almaq üçün
vize ərazi müharibəsi açanda bizə qarşı yəni soyqırım həyata keçirəndə Rus əsgəri biz nə etdik xalq olaraq? Demokratiyamızdan da imtina etdik. Rus generallarını da qəbul etdik. Azərbaycanda KGB generalını hakimiyyətə gətirdik. 30 il buna dözdük və biziz mən elə bir siz mən biz elə bir dövrdə dünyaya gəlmişik ki, bizdən qabaqki nəsilləri qınayırdıq ki, Bakıda Kirova siz heykəl qoymusunuz. Nə bileyim, Rus gəlir işğalçının siz adını tarix kitablarında qəhrəman kimi salmışsınız. Bizə sırıyırsınız. Budur Rus. Yəni işğalı. Budur Rus kimliyi. İşğal edir və özünü qəhrəman kimi sırıyır. Bugün bunu Ukraynada həyata keçirə bilmir, ifşa olunub. Amma neçə əsrlərdir bunu həyata keçirib. Heç vaxt ifşa olunmayıb. Hər zaman, yəni Rusiya bu cür, yəni regionda hegemonluq edib. Budur. Və Lavrov deyəndə ki, biz buyuq, bunu biz gözə başa düşürük. Bəli, onlar budurlar. Amma bu günləri tamamilə başqa bir dava gedir. Ermənistan bundan bu xətti qırmaq istəyir. Qırıb, baxmayaraq ki, müharibəni uduzub, baxmayaraq ki, İlham Əliyev orada ağzına gələni danışıb, yəni Ermənistan lideri haqqında. Erməni xalqı deyib ki, bir sizdə var, biz sadiq qalacağıq o xəttdə. Biz Rusdan qırılmaq istəyirik. Seçimimizi etmişik, Paşinyanın təcrübəsi yoxdur, onun yerinə kim gələcək kimi suallar vermək əvəzinə, biz sadiq qalacağıq, lap Qarabağ da etmir, onsuz da bizim deyil Qarabağ. Və gedirlər. Baxmayaraq ki, İlham Əliyev Putinin sifarişinə sonradan hətta Ermənistanın ərazisinə belə girməyə çalışdı ki, ermənilər seçim ərəfəsində, başqa seçim ərəfəsində xatırlayırsınız. Erməni xalqı müdrik çıxdı. Seçiminə sadiq qaldı. Və Ermənistan dövlət olaraq gələcəyini Rusiyadan qopmaqda görür. İlham Əliyevə gəldikdə isə Azərbaycan xalqı da əslində gələcəyini onda görür. Gürcüstan xalqı da gələcəyini o yolda görür. Ukrayna xalqı da. İlham Əliyev özü və o ailə ümumiyyətlə İlk dəfə deyil ki, bu ilan öz dərisini dəyişir. Onlar vaxtilə Sovet ideologiyasını tətbiq edirdilər, sonradan müstəqil demokrat oldular. Onlar həmişə özlərini o bir qatardan digər qatara, yəni o qatarlarda görən qüvvələr kimi görüblər və onları bir növ Azərbaycanın digər, yəni Azərbaycanlardan fərqləndirən də məsələ budur. Ki onlar, bəli, həşərat kimi sifətlərini dəyişirlər, simalarını dəyişirlər və ağalarını dəyişirlər və heç bir ideologiya sahibi deyillər. Moskvaya qulluq eləyərlər. Sabahları mən sizi inandırıram ki, Putin devrilsə, onlar birinci ABŞ dəyərlərini təmsil edəcəklər Azərbaycanda. İlham Əliyev onu gözləyir və onun üçün Qarabağ bilətdir. Bilətdir. Necə ki, atası üçün olub. Necə ki, ona görə bu münaqişəni bugün o həll etməkdə maraqlı deyil. Baxmayaraq ki, həll Qatara üsulu minmək üçün çətindir. bilətdir. Həll üsulu çətin deyil. Yəni Ermənistan Azərbaycan ərazi bütövlüyü tanıyacaqsa, Azərbaycanlılar, əziz xalqım, biz nəyin müharibəsini aparırıq? Yəni erməni əsilli ora İlham Əliyev tərəfindən gətirilmiş, 2020-ci il noyabrından sonra ora İlham Əliyev tərəfindən gətirilmiş Rusların mi davasını aparırıq? Rədd olub gələcəklər hamısı Rus əsgəri gedəndən sonra. Amma biz nə edirik? Rus əsgəri qalsın, humanitar fəlakət yaradaq. Dünyaya özümüzü yani simasını itirmiş xalq kimi göstərək, biz işğal olanda belə, işğal altında belə biz ləyaqətimizi itirmədik. Heç kəsi yani acından öldürmədik. Yani biz indi yani qalib xalq kimi mi bu qədər yararsız və ləyaqətsizik ki, biz humanitar fəlakət yaradıb münaqişə həll edirik. Güya ki o 60-70 nəfər bizə göstərməklə hansını özü gətirib dediyim kimi göstərməklə münaqişəni həll edəcək. Ekmek, bu barədə də çox yandaş medianın narrativinə fikir versək, ABŞ harda sülh yaradıb ki, niyə görə Qarabağda sülh istəməlidir? Məsələn, Putin özü açıqlayanda ki, sən demə ABŞ planı, əgər bunu belə adlandırmaq mümkünsə, Azərbaycan ərazi bütövlüyünü nəzərdə tutur. Həmin vaxtda, məsələn, Hikmət Hacıyevlərin dili ilə İlham Əliyev Azərbaycan xalqına deyirdi ki, ABŞ Azərbaycan ərazi bütövlüyünü tanımır, çünki səfiri Şuşaya gəlməyib və s. Yəni, mənim sualım əslində budur ki, bax, ABŞ hal-hazırda Qarabağ münaqişəsinin necə həll olunmasını istəyir? Baxın, yəni, əsas nədir? Yəni, mən başa düşürəm ki, bu saat bu konfidensial gedir. Aydındır ki, çünki iki dəqiqə ərzində demək də mümkün deyil. Çünki bu, həqiqətən, müqavilə hazırlanır. Onlarla yəqin ki, səhifəsi olacaq onun. Amma əsas, yəni, sütunu nədən ibarətdir? Nə istəyir ABŞ Qarabağla bağlı? Olduqca ədalətli sualdır Sevinç xanım, olduqca yerində verilmiş sualdır. Çünki
Aslında bu proseslerin kökü de oradan kaynaklanır. ABŞ da hal-hazırda hakimiyette olan qüvvə, xüsusilə bir neçə mənli ad çəkərdim, diplomatlar. Bu insanlar bu prosesə ilk gündən cavab olunublar. Yəni biz Blinken deyirik, Blinken atası vaxtilə Ukrayna ilə bağlı çox az adam bunu bilir. Vaxtilə Budapeşt müqaviləsini imzalayan şəxs olub ABŞ tərəfindən Ukrayna ilə bağlı. Və Biden özü yəni prosesdə iştirak edib uzun illər, yəni bizim regionla bağlı. Xüsusilə Ukrayna ilə bağlı. Hal-hazırda ABŞ-da hakimiyyətdə olan qüvvə bu münaqişələrin arasındakı xətti görə bilir. Biz Guam yaratdıq, müxtəlif üsullarla Rusiyanın tribunasından kənar düşərək çalışdıq ki, özümüzü izah edə bilək illərdir qərbə ki, bu münaqişə təkcə Azərbaycan münaqişəsi deyil. Burada yəni Rusiya var, faktoru var. Yəni biz Gürcüstanla və digər ölkələrlə eyni taleyi bölüşürük. İndi ABŞ bunu özü görməyə başlayıb və nəhayət buna son qoymağa, yəni fokuslanıb. Ukraynada nə baş verir? Yəni siz fikir versəniz Azərbaycanın dediyiniz yandaş mediası özü bilə-bilə bunu edirlər. Gözəl bilirlər nə yazırlar. Yazırlar ki, ABŞ Ukraynaya dəstək verir, verməsə, yəni müharibə sabah həll olunar. Yəni qərbdir bu münaqişəni yaradan, yəni uzadan. Ukrayna xalqı faşizmə qarşı, yəni indi raşizmə qarşı vaxtilə 5 il aparılan müharibəni 1 il, 1-2 ayda, 1-5 ayda aparır. Yəni faşizmdən, raşizmdən xilas olmaq asan deyil. Rusiya heç zaman yəni belə bir qüvvə ilə üz-üzə gəlməyib, yəni regionda. Qərb bu problemlərin kökündən bir dəfəlik həll etmək istəyir. Təkcə Azərbaycan-Ermənistan məsələsi deyil. Fikir versəniz, eyni anda müxtəlif regionlarda, yəni bizim regionda müxtəlif ölkələrdə bu proseslər gedir. Yəni Qərb Rusiyanın bu ölkələri ilhaq edib, işğal edib əsarət altında saxlamasının qarşısını almaq üçün bir düyməni basıb dəstək verir və bu düyməni dediyim kimi Ruslar növbəti dəfə sərhədi keçməklə basmağa Qərbi vadar etdilər. Baxın Lavrov 2 ay əvvəl hətta özünün üçün sevimli auditoriya qarşısında çıxış edəndə dedi ki, bəs müharibəni Qərb başlayıb. Hamı güldü. Auditoriya qarşısında yani biabır oldu. Ama Azerbaycan auditoriyası, İlham Əliyevin dırnaqarası medyasının dilinden bunu her gün eşidir ki, sen deme qərb başlayıb, sen deme qərb uzadır. Qərb sizin illər istediğinizi edir, əzizlerim. İllər de deyiz ki, qərb bize silah mı verecek, döyüşecek, yoksa qərb bize arxa mı duracak? Baxın, qərb tapdı bizden ləyaqətli olanları. Kimler ki, yani belə məqamda ayağa durur, birləşir. Ləyaqəti demə təhqir etməm özümüzü. Aslında İlham Əliyevin iki missiyası var. Bu kolxoz rəhbərlərinin, yəni Belarusda, Azərbaycanda və digər ölkələrdə Rusiyanın KGB-si qarşısında iki missiyası var. Birinci missiyaları odur ki, biz xalq olaraq birləşə bilməyək daxildən. Bu onların missiyasıdır, bizi parçalasınlar, bölsünlər. İkinci missiyası odur ki, biz icma olaraq başqa ölkələrlə birləşə bilməyək. İlham Əliyev ikisini də gözəl icra edir. Baxın, bugün Ukraynada müharibə gedir. Bizi necə parçalayıb İlham Əliyev? Nə Ukraynaya dəstək verə bilirik, nə də öz ölkəmiz daxilində birləşə bilirik. Yəni Rus işğalına və Erməni işğalına qarşı. Hansı ki Ermənistan artıq ətəyindən atıb, yəni bu iddiaları. Biz xalq olaraq birləşə bilmirik. Yəni sülhü bizə verirlər. Birləşib qəbul edə bilmirik. O ki qala biz beynəlxalq səhnədə yəni Ukrayna ilə birləşib, yəni Rusiyaya son deməyi bacaraq. Xeyr, bunu Ukrayna xalqı edir. Liderlik edir prosesə, ona görə mən ləyaqətli sözünü işlətdim. Liderlik edir prosesə. Gürcülər də o qədər ləyaqət göstərməyiblər hələ ki. Onlarda da, yəni mən dünən baxdım, müxalifət liderləri dünən Ukraynaya getmişdilər. Yəni sağ olsunlar, yəni yaxşı nümunə yaradıblar. Biz əlimizdən gələni etməliyik həm ölkə daxilində bu prosesin həyata keçirilməsində dəstəyimizi verək. Yəni imkan verməyək ki, Rusiya bizi parçalasın və müxtəlif yəni mövzularla başımızı qatsın ölkə daxilində. Söhbət nədən gedir? Ay, nə bilim, orada de ki, qızıl yataqların işlənməsi və s. Dekabrda biz bunu tənqid edəndə bizim əsas demək istədiyimiz o idi ki, ərazini ələ keçir, sülh müqaviləsini imzala, ondan sonra harada istəyirsən sərhəd qoy, harada istəyirsən qızıl çıxar, harada istəyirsən bunu sənə verirlərsə, sən bu de ki, prosesi ertələmək üçün ay, nə bilim, orada de ki, ekologların etirazı və s. Bütün bunlar təxribat idi. Və biz daxilən birləşə bilmirdik bu ölkə daxilində. Rusiya bizi məşğul etdi son bir neçə ayda. Biz bir xalq olaraq nəinki Ukraynanın mübarizəsinə dəstək verməliyik, hansı ki o da bizim mübarizəmizdir. Ukrayna bugün Putinə yox deyir.
Biz hansı Putin'e, hansı Rusya'ya, hansı ki bizim ölkəmizi işgal etdi. Hansı ki yani Xocalını həyata keçirdi. Hansı ki İlmiyan var həyata keçirdi. Hansı ki Gürcülər yox deyə bilmədilər. Hansı ki Moldovalılar, Ukrayna ilk dəfədir ki bir xalq aramızdan biri ayağa qalxıb bu işi həyata keçirir. Biz dəstək verə bilmirik. Çünki Rus əsgəri İlham Əliyev gətirib oturdu orada. Mən öz adıma danışa bilərəm. Siz məni görmürsünüz səfirdə son vaxtlarda. Çünki vaxt Sevinç xanım bilir, danışırıq. Hətta bəzən bir-birimizdən yazışırıq ki, gəlin sabaha təyin edək. Yəni təxirə salmalı oluruq. Niyə? Çünki mən jurnalistəm. Məndə tribuna varsa jurnalist kimi, mən dəstək verəcəyəm. Mənə İlham Əliyevin icazəsi lazım deyil. Hansısa kiminsə təsdiqi lazım deyil. O cümlə Azərbaycanın hər bir vətəndaşı, hərbçisi, keçmiş hərbçisi, siyasətçisi, müxalifətçisi, hakimiyyətin içində olanlar Azərbaycanı sevirlərsə, bu beynəlxalq müharibə artıq ki gedir. Hansı ki müharibə dünya müharibəsi kontekstində keçməyib, inşallah ki keçməyəcək. Çünki faşizmə qarşı yəni müharibədən fərq olaraq, raşizmə qarşı müharibədə yəni hədəf bəllidir. Yəni bir hədəf var və burada Ukrayna xalqı yəni əzmlən əlbəttə ki böyük itkilər hesabına mübarizəsini aparır. Biz olsa da olmasa da bu müharibədə həqiqət qalib gələcək. İlham Əliyev Qarabağ kartını saxlayacaq öz əlindəki o həqiqət qalib gələndə qabağa düşsün və birinci o güya ki imzalasın və keçsin olsun qərbpərəst Paşinyanın yanında və Azərbaycan xalqı qalacaq pis vəziyyətdə o zaman ki sizə danışılan nağıllar hamısı havaya uçacaq bir gecənin içində. Ona görə İlham Əliyev istəmir ki ölkədə mətbuat olsun. Və biz tarixdə necə qalacağıq? Baxın, hanı bizim başbeyənlərimiz həbsxanada? Hanı bizim tənqidçilərimiz? Yəni hamısının səsi qırılıb. Bir müddətdir ki İlham Əliyev özünü sanki islah olunmuş şəxs kimi göstərdi. Ölkəyə gəlmək mümkün imiş sən demə. Tənqidçilərin ölkədə fəaliyyəti mümkün imiş sən demə. Quba İvadovda iş yəni bu bir səfəriylə 20 gün ərzində ifşa etdi ki bundan adam olmayıb olmayacaq. Həbsiylə, baxın, yəni Quba İvadovu necə həbs etmək? Yəni o cür biziz, əgər İlham Əliyev bugün sənədlərini o universitetdə, yəni New Jersey-dəki universitetdə versə, Sevinç xanım, siz, Cəmil Həsənli, Azərbaycanın baş bilən ən ağıllı de ki, yəni jurnalistləri və siyasətçiləri, alimləri ona rekomendasiya yazsa, o universitet onu qəbul edilməzsə, qabında yoxdur bu adamın. Amma bu universitetin professorunun başını basaraq, yəni maşına oturmaqla o özünün kimliyini bizə göstərdi. Qubad Balaoğlu'nu yox. Biz tanıyırıq onu, tanımışıq her zaman. Yani o 20 günün içinde bize hikmətsizlərin 11 ayda dediğini Qubad Balaoğlu ifşa etdi. Ki sən demə ora getmək, orada fəaliyyət göstərmək, sən demə Azərbaycanda haqlar, hüquqlar qorunulmuş. Sən ölkənin adlı sanlı professorunu hansı ki qərb paytaxtlarında yani onlar məsləhət alırlar. Qubad Balaoğlu Mərkəzi Asiya ölkələrində yəni iqtisadi dirçəlişə dəstək üçün yəni məsləhətlər verdi liderlərə. Sən kimsən Putinin kənd xutbasından başqa hansı iqtisadi biliyə maliksən ki, yəni sən iqtisadi lideri, ölkəmizin məhsulunu yəni Azərbaycan həbsxanasında bu cür məhv edirsən. Yəni, biz problem onlardır ki, biz xalq olaraq yəni bunu özdə görürük və belə dələduzlara biz imkan veririk ki, o vaxtda imkan verdik, indi de imkan verdik, gələcəkdə imkan verəcəyik ki, birinci qabağa düşsünlər və bizim başımızın üzərindən, bizim qanımız, canımız, həyatımız bahasına, yəni onlar birinci, indi mən demək, ikinci kürsülərimizi işğal etsinlər.